Dünyanın dört bir yanından və ölkə gündəminden seçib hazırladığı sujetlərlə 450 mindən çox insanı bir araya toplayan Baku TV üçün bu gün xüsusi bir gündür. Ən maraqlı, operativ, ən əsası da obyektiv xəbərləri, bir-birindən reytingli verilişləri ilə milyonlarla izləyici toplayan Baku TV bugün 4 yaşını qeyd edir. Sizə yansıtmadığımız kiçik səhvlərimiz... Uzun sözü növqəsası. Onun öz dili ilə təzdən. Dosta... Təxarət. Müharibənin bizi təzən. Abi çox küləkdir. Fəsadlar meydana gəlib. Nəzərdə tutulan yar markanın... Şuşa və Ağdam sakinləri üçün 30 illikdən... Çıtırmçılıyət Ninaz İlqar. Restoranlarda işləyən işçilərin... 2000 years later. Ayda. Maraqlısı isə odur ki, şəxsi növrələ... Başlayaq, mahnı işləndə başlayacaq. Suflörü görmürəm axı. Əvvəlcə, ölkə və dünya gündəmində baş verən ən... Ha? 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 Qazandığımız böyük uğurlarımız. Eminant bir kateqoriya sosialinəsi. Baku TV. Sevincli. Kədərli. Nən onu böyüdür və 18 ildən sonra o oğlan şəhid olur. Həyəcanlı anlarımızla. Elşad, qanı alın, deyir, bu yanğının bu qədər sürətlə irəliləməyinin əsas səbəbi də havanın həm çox isti olmasıdır, həm də küləkli olmasıdır. 4 ildir ki, sizə ölkənin hər yanından və dünyadan ən yaxşısını təqdim etmək üçün çalışırıq. Jurnalistikanın qızıl qaydası vardır, bildiyimiz kimi dəqiq, operativliyi və qərəzsizliyi çalışırıq. Biz bu qaydalara əməl edək və hazırladığımız reportajlarda da məncə bunları görmək mümkündür. Düşünürəm ki, hər gün maraqlı çəkilişləri olur. Onları qərəzsiz formada, ən operativ şəkildə çalışırıq ki, ilk olaraq biz çatdıraq. Mən də 3 illi Baku TV kollektivinin üzvüyəm. 3 illi birlikdə uğurlarımız çox olub. Baku TV-ni bir daha 4 yaş münasibətlə təbrik edirəm. Uğurlarımız daim olsun. Sujetin yaranmasında əlbəttə ki, müxbirlə yanaşı montaj və operatorun da rolu böyükdür. Baku TV-də operatorlar olaraq fərqli iş istəyirik, fərqli olaq. Öz çəkiləşlərimizlə fərqlənəyə başqa kanallardan. Baku TV-nin ad gününü təbrik edirəm. Bütün kollektivimizə uğur arzulayıram. Biz Baku TV SMM komandası olaraq Facebook, Instagram, Telegram, TikTok və digər sosial şəbəkələrdə operativ şəkildə xəbərləri izləyirik və xəbərləri ən doğru və vaxtında çatdırmağa çalışırıq. Əsas fəaliyyət platformamız YouTube sayılır. 2021-ci ildə Netti tərəfindən ilin ən mükəmməl YouTube və internet platforması seçildik. Böyüyən ailəmizin yeni üzvlərindən biri də Baku TV.ru-dur. Rus dilində operativ xəbər yayımı həyata keçirən bu komanda qısa zamanda böyük uğur əldə edib. Ну что, русская редакция, наверное, самая молодая, но мы набираем темпы. И как нам кажется, у нас это получается. И при поддержке наших коллег из АЗ-редакции, при поддержке руководства, я думаю, мы добьемся еще больших успехов. И здесь на самом деле, наверное, лучшая команда. Vaxtilə televizorları sihirli qutu sanardıq. İndi bu sehri cibimizə gəzdiririk. İstədiyimiz an, istədiyimiz məkanda bu sehri izləyə bilirik. Bir sözlə, Baku TV sizə bir klik qədər yaxındır.